Qış mövsümü başlayandan monitorinqlərə start verən Fövqəladə Hallar Nazirliyi Cənub Regional Dövlət Yanğın Nəzarəti İdarəsi növbəti reydini Mənzil Kommunal Müəssisələri İdarəsinin əməkdaşları ilə birgə həyata keçirib. Fövqəladə Hallar Nazirliyi əməkdaşları monitorinqə bu dəfə şəhər mərkəzində olan mənzillərdən başladı. Mənzil sakinləri təhlükəsizlik tədbirləri ilə bağlı tez-tez təlimatlandırılsa da, bu dəfəki monitorinqlər zamanı da bir sıra nöqsanlar aşkar edilib. Hamamda küstar usulla qurulmuş kolonkalar olur. Rezin borularla, şlanglarla qaz çəkilir. Onlar barəsində, yəni onlar tərəfimizdən ləğv olunur. Bugünə qədər Lənkərandakı 127 yaşayış binasından 40-ında artıq yanğına qarşı reydlər keçirilib. 950 mənzildə sakinlər yanğına qarşı təlimatlandırılıb. Hər həftən 3-cü, 6-cı günləri Mənzil Təsərrüfat İdarəsinin əməkdaşları ilə bircə reydlər keçiririk. Aşkar olunmuş nöqsanlar barədə yerli icra hakimiyyətinə, aidiyyəti qurumlara idarə tərəfindən məktublar göndərilir ki, yəni aşkar olunmuş nöqsanlar aradan qaldırılsın. Mütəxəssislər əhaliyə mağazalarda satılan standartlara uyğun sertifikatı olan qızdırıcılar almalarını tövsiyə edir. Nuranə Tərlanqızı, Vüsal Yaqubov, Lənkəran.